Azərbaycan Xalq Cümhuriyyəti biraz əvvəl də söylədiyimiz kimi çox böhranlı, siyasi böhranlı bir dövrdə qurulmuşdu və Bakı işğal altında idi və azad olunması gərəkir. Ona görə dövlətin güclü bir orduya ehtiyacı vardı. Bu, ordu quruculuğunda ilk addım Qafqaz İslam Ordusu ilə müştərək fəaliyyətlə oldu. Xüsusilə 23 iyun fövqəladə hərbi vəziyyətin elanı və daha sonra isə Milli Ordunun qurulması haqqında verilən fərmandır. 26 iyun 1918-ci ildə Milli Ordu quruculuğu üçün verilən fərman Milli Ordunun quruluş günü olaraq qeyd edilir. Hal-hazırda da Azərbaycan Respublikası bu günü Ordu günü kimi qeyd edir. Və 26 iyun tarixindən sonra ordu quruculuğunda fəaliyyətə başlanılır. Qafqaz İslam Ordusu ilk əvvəl bu fəaliyyəti aparır. Gəncədə qısa 2 həftəlik, 3 həftəlik zabit kursları fəaliyyətə başlayır və Azərbaycan könüllü əskərləri yetişdirilir və beləcə Bakı azad olunduqdan sonra Qafqaz İslam Ordusu Azərbaycanı tərk etmək məcburiyyətində qalır. Və bu, əslində, Azərbaycan Xalq Cümhuriyyəti ilə heç bir əlaqəsi yoxdur. Beynəlxalq aləmdə baş verən hadisələrlə bağlıdır. 30 oktyabr 1918-ci il Mundros müqaviləsinə görə noyabr ayının sonuna doğru Qafqaz İslam Ordusu Azərbaycanı tərk edir. Beləcə, bundan sonraki tarixdə ordu quruculuğu tamamilə Azərbaycan Xalq Cümhuriyyətinin öz üstünə olub. Beləcə, bizim Xalq Cümhuriyyətini idarə edənlər Çar Rusiyası dövründə fəaliyyət göstərmiş Azərbaycanlı zabit və general heyətini orduya cəlb edirlər. Bunlar xüsusilə Rus-Yapon müharibəsində, sonra Birinci Dünya müharibəsində Rusiya tərəfindən çıxış edən Azərbaycanlı zabit və general heyəti olub. Bunlara biz kimləri misal göstərə bilərik? Səməd bəy Mehmandarov, Əliağa Şıxlinski, Süleyman bəy Sürkeyeviç, Cəmşid bəy Naxçıvanski kimi və s. Sayları çoxdur təbii ki bu generalları. Onlar ordu quruculuğu üçün cəlb edilir və beləcə 1918-ci ilin sonlarından ordu quruculuğuna ciddi bir şəkildə başlanılır. Büdcədən də kifayət qədər pul ayrılır. Təqribən 400 milyon manata yaxın pul ayrılır ki, bu da o dövrdəki büdcənin 24%-ni təşkil edir. Həqiqətən də çox böyük bir rəqəmdir. Və 1919-cu ildə artıq 25 min nəfərdən ibarət sayısı olan Azərbaycan ordusu qurulur. Bu sayı 1920-ci ilin yanvar ayında 40 minə çatdırılır. 10 min süvari və 30 min piyada olmaq ilə Azərbaycan ordusu fəaliyyət göstərir. Və bu ordunun ilk qələbəsi də Qarabağda Əsgəran bölgəsinin erməni daşnaqlarından azad olunmasında olur. Artıq aprel ayının ortalarına doğru ermənilər Əsgəranda məğlub edilirlər. Düzdür, 28 aprel Bakının Sovet Rusiyası tərəfindən işğal olunmasından sonra ordunun fəaliyyətinə də son verilmiş olur. Bu vaxta qədər isə ordudakı ciddi fəaliyyətlərdən nələri misal göstərə bilərik? Sadəcə quru ordumuz deyil, dəniz qüvvələrinin də inkişaf etdiyini görürük və dəniz qüvvələrində o dövrün şərtlərinə görə çağdaş, yəni ki, o dövrün modern silahları ilə təmin olunur. 16 1 tonluq gəmi alınır. Dənizaltı və dənizüstü silahlardan, toplardan istifadə olunur. Sonra 200-250 mm-lik telsiz cihazlardan istifadə olunur. Onu da xatırladım ki, Azərbaycan Xalq Cümhuriyyəti ordusunda daha çox İtaliyadan alınan silahlardan istifadə edilir. Ordunun qurulmasında çağırış yaşı da tətbiq edilirdi. 19 yaşını tamamlayan hər bir Azərbaycan gənci əskərə çağırırdı, yəni səfərbərlikdə əskərə çağırılmış olurdu.